Əvvəlki videomu izləmisinizsə, B vitamininin faydalarından sizlər üçün danışmışdım. Bəs görəsən B12 vitamininin faydaları nələrdir? Mövzumuza keçmədən öncə bu tərz videoların davamı üçün kanalıma abunə olmağı və bəyən tuşuna basmağı unutmayın. Qanın artımı və beyin sinirləri üçün önəmli olan B12 vitamini vücudumuzun ən çox əksikliyinin yaşandığı bir vitamindir. Bəs görəsən B12 vitamininin əksikliyi zamanı nə baş verir? Vücudumuzun bərpa etmədiyi ancaq ən çox ehtiyac duyduğu vitaminlərdən biri olan B12 vitamini günümüzdə ən çox şikayət edilən əksikliklər sırasındadır. Özəlliklə hamilə qadınların ehtiyac duyduğu B12 insan DNT-sinin yaranması və sinir sistemi üçün əsas vitamindir. Heyvansal qidalarda tapılan B12 vitamininin ət və toyuqdan istifadə etməyən insanlarda əksikliyi görsənir. Qansızlıq, nevroloji problemlərdən B12 əksikliyi zamanı özünü biruzə verir. B12 vitamininin əksikliyi bağırsaqların düzgün işləməməsinə də gətirib çıxarır. Belə ki, qəbizlik və ishal baş verə bilər. Bu da bağırsaqların fəaliyyətinin pozulması deməkdir. B12 vitamini əksikliyində sinir hüceyrələri düzgün şəkildə beyni siqnal ötürə bilmir. Buna görə də stres, yorğunluq, gərginlik kimi ruhsal xəstəliklər də artmağa başlayır. Tez-tez qrip olan insanlarda da B12 vitamininin əksikliyi vardır. Bundan başqa, saç köklərinin zəifləməsi, qırılma, tökülmə halları da, həmçinin əzilə və sümüşlərin zəifləməsi, ümumi bədənin tez yorulması da B12 vitamininin əksikliyini göstərir. Danışmaqda çətinlik çəkmə, hafizə ikisi də B12 vitamininin əksikliyindən qaynaqlanır. Bəs görəsən B12 vitamini hansı qidalarda vardır? Balıqlar burada birinci yerdədir. Əsasən də somon balığı yemək B12 vitamininin əksikliyini aradan qaldırır. Alimlər bu cəhətdən həftədə 2 dəfə balıq yeməyi məsləhət görür. Ət baxımından isə əsasən heyvanlarda ciyərin tərkibində B12 vitamini vardır. Gündəlik 100 qram ciyər yeyən insanda B12 vitamininin əksikliyi görsənmir. Həmçinin süt və süt yeməklərinin tərkibində də B12 vitamini vardır. Pendir tam bir kalsiyum deposudur. Həmçinin qatıq da bu cəhətdən xeyirlidir. Bundan başqa göbələk də B12 vitamininin əksikliyinin qarşısını alır. Amma tanımadan heç bir göbələyi yemək məsləhət deyil, çünki günümüzdə göbələkdən zəhərlənən insanların sayını da az eşitməmişik. Tablet olaraq apteklərdən də ala biləcəyimiz bir vitamin siyahısındadır B12 vitamini. Amma unutmayın ki, həkim məsləhəti olmadan və ya yoxlamadan keçmədən öz başına istifadə etmək doğru bir şey deyildir. Belə dostlar, bir mövzumuzun da sonuna gəlib çatdıq. Bu tərz videoların davamı üçün kanalıma abunə olmağı və videoları bəyənməyi unutmayın. Həmçinin şərh bölməsində siz də öz fikirlərinizi bizimlə paylaşa bilərsiniz. Çox sağ olun.